Tamam değerli dinleyiciler. Bu defa toxunduğumuz mövzu təkcə bizim ölkə, bizim cəmiyyət üçün deyil, bütün cəmiyyətlər və ölkələr üçün vacibdir, əhəmiyyətlidir. Amma etiraf edək ki, cəmiyyət olaraq bizim bu mövzuya daha çox ehtiyacımız var. Elə ölkə də olaraq. Bunu nəzərə alıb, biz bu vacib mövzuya tez-tez müraciət edəcəyik ziyalı mövzusuna. Beləliklə, yazın ki, oxuyaq verilişinin bu dəfəki buraxılışında sizə böyük mütəfəkkir Jean-Paul Sartre'ın ziyalının mövqeyi adlı yazısını təqdim edirik. Dinləyin və dinlədin. Ziyalını ziyalı edən xüsusiyyət, yaşadığı dövrün gerçəklərinə və ziddiyyətlərinə qarşı ortaya qoyduğu mövqedir. Ziyalı tənhadır, çünki o, heç kimin göstərişi ilə işləmir. Onun ziddiyyətlərindən biri də budur. Başqaları azad olmadıqca azad olmayacaqdır. Sistemin hər insandan uğurladığı xüsusi məqsədləri var və özgələşmə hakim sinifə qədər yayıldığından, bu sinifin üzvləri belə qeyri-insani məqsədlər üçün, əsasən mənfəət üçün işləyirlər. Elə isə ziyalı, özü və başqaları naminə bu ziddiyyətlərə qarşı savaşan hər kəsin yanındadır. Ziyalının işinin sadəcə beyninə həkk olunmuş ideologiya olduğu düşünülə bilməz. Əslində bu, həm onun ideologiyasıdır, həm orta sinifin bir üzvü olaraq onun həyat tərzidir, həm də burnunun üstünə qoyduğu və arxasından dünyaya baxdığı bir cüt filtrli şüşədir. Onu narahat edən ziddiyyəti əvvəlcə bir əzab olaraq yaşayar. Onu görmək üçün onunla öz arasında bir məsafə qoymalıdır. Onu köməksiz edə bilməz. Hakim sinifin ideologiyasını mühakimə etmək üçün ideal olaraq özünü cəmiyyətin xaricində bir yerə qoymağa çalışsaydı, ən yaxşı halda ziddiyyətini də özü ilə aparmış olardı. Ən pis halda isə orta siniflərin üstündə iqtisadi baxımdan yer alan və onlara yuxarıdan baxan böyük burjuaziya ilə eyniləşər və heç bir mühakiməsiz onun ideologiyasını qəbul edərdi. Elə isə içində yaşadığı cəmiyyəti başa düşə bilməsi üçün ziyalının qarşısında bir yol var. O da cəmiyyəti əzilənlərin prizmasından təhlil etməkdir. Yuxarıdan qərar verilmiş ideologiyaya tam və uzaqdan baxmağın tək yolu, mövcudluqları belə bu ideologiyaları çürüdənlərin tərəfində olmaqdır. İstismar edilən siniflər, mariflənməsi hər nə qədər çətin olsa da və burjuazi ideologiyası onlara nüfuz etmiş olsa da, obyektiv şüurları ilə seçilməkdədirlər. Bu şüur tanrı vergisi deyildir. Onların cəmiyyətə yanaşma prizmasından ortaya çıxır. Elə yeganə köklü baxış prizması da budur. Cəmiyyətə ən aşağıdan, ən əlverişli nöqtədən baxan, aşağıdan yuxarıya baxdıqda hakim siniflər və onun tərəfində olanların mədəni seçilmişlər kimi deyil, istehsalçı sinifləri əzən böyük heykəl qrupları kimi görən xalq düşüncəsinin məhsulu olan bir baxış prizmasıdır bu. Ziyalı bu radikal və sadə düşüncəni mənimsəyə bilsə, özünə aşağıdan yuxarı baxa biləcək, özünü həqiqi yerində görəcək, içindən çıxdığı psixososial arxa fonunu təşkil edən sinifin yaratdığı izafi dəyərdən maaş alacaq və yuxarıların bütün ağırlıqları ilə xalq təbəqələrini əzdiyini görəcəkdir. Kütlələrin özlərini əzən bütləri qırmaqdan başqa çarələri olmadığını anlayaraq radikallığı mənimsəyib bir inqilabçıya çevriləcəkdir. Məhz bu vaxt onu iflic edən ideologiyaların xalqın içində heç bitməyən kükrəyişi ilə mübarizə onun yeni vəzifəsi olacaqdır.